İstəyirəm söhbətin məzəli duzlu bir atalar misalı ilə başlayayım, sizi feyza vereyim. Ey ürək yanmasa gözdən çıxmaz yaş. De, görüm nətər dedi, bayardır şu uğraş. Sakit dur, sonra sən də mən bağışla. Bu Arduş elə hər məclisdə bax belə səs-küy salır, demagog adamdır. Ön köynə xəsiyyətidir. Cəmaat həmişə çalışar ön yoldan gedər, bu da başlayar axırıncı yoldan gedər. Bax, bu da belə bir xəsiyyətli adamdır. Bütün seçki boyu bunu mən başa salmışam, adam eləyəməmişəm. Bir atalar misalında da deyir ki, eşeğimin atı satmışsan da, bax belə də bir atalar misalı var. Əgər qonşun yaxşıdırsa, sən niyə mərdimazar olmayasan? Belə bir misal da var. Rəhmətdən məhrum olmuş babam həmişə deyərdi ki, göydən göy quruşağı, ax köpək uşağı. Onu da bizə deyirdi. İndi bir sual verirəm. Erməni olanda nə olar? Cavab verən üçün nə olacaq ki? 30-40 il birdən küpünə qoymasalar dincəlmirik. Bax, erməni